Mən Fərid Rəhimov, mühasibatçılıq və maliyyə sektorunda 15 illik təcrübəyə sahibəm. Günümüzdə bu sahədə beynəlxalq səviyyədə tanınmış sertifikatlara sahib olmaq peşəkar üstünlük hesab olunur. Bu səbəbdən Onurs Akademinin təşkil etdiyi DipIFR təliminə qoşulmaq qərarı aldım. Hazırlıq dövründə yeni terminlər, standartlar və praktik nüanslarla tanış olur, hər keçən gün özümü daha bilikli və daha inamlı hiss edirdim. DipIFR təlimini seçməkdə məqsədim peşəkar biliklərimi beynəlxalq səviyyəyə yüksəltmək idi. Çünki mövcud təcrübəmi beynəlxalq standartlara uyğunlaşdırmağın vacib olduğunu düşünürdüm. Tədris prosesinin sistemli yanaşması və müəllimlərin peşəkar dəstəyi sayəsində ACCA tərəfindən təşkil olunan DipIFR imtahanından uğurlu nəticə əldə etdim. Onu da qeyd edim ki, DipIFR təlimi mənim üçün həm peşəkar inkişaf addımı, həm də şəxsi təcrübə baxımından dəyərli bir mərhələ oldu. Bu təcrübə onu göstərdi ki, məqsədin varsa, davamlı və nizamlı çalışırsansa, uğurlu nəticə mütləq əldə olunur.